yeni. İqtisadi cəhətdən bizi sıxırlar. Əvvəla köklərin sayı yayım Azərbaycanda çox pis vəziyyətdədir. Sat qəzit, camaat qəzit almağa yer tapmaz. Satılanlar isə bəlli köklərdə olan satılan qəzitlərimiz isə pulunu vermirlər. Qasid şirkəti deyir ki, biz şirkəti saxlamaq üçün bəyən xərclərimiz var, ona görə sizin pulu verə bilmirik. Baxı, siz öz payınızı götürə bilərsiniz buradan. Bizim payımızı niyə siz öz şirkətinizdə xərcləyirsiniz? Bizim əmanətimizdir, o bizim pulumuzdur. Siz bizim haqqınız yoxdur ki, bizim pulu yiyəsiniz. Bu biz hesab edirik siyasi məsələdir. Bu elə ən azı siyasi hakimiyyətə arxayınlaşıb bizim üstümüzə gəlməlidir. Bir kasıb bir qəzetin çox çətinliklə yalnız yayımın üzərində duran bir qəzetin 30 min, 35 min pulunu verməmək nə deməkdir? O qəzeti boğmaq deməkdir. Nə fərqi var? Gəlib bizim qəzeti zorla, quldu üzərlə belə deyək ki, sürüyüb, söküb dağıtsınlar və yaxud hamımızı həbs eləsinlər, qəzetimizi bağlasınlar və yaxud pulumuzu verməsinlər, nəşriyyat çap eləməsinlər. Bunun hamısı eyni şeydir. Köklərin hamısı bugün kontur satır. Və qasit firması da o operatorların dağıtımla baxan şirkətlə əməkdaşlıq edirlər. Onların heç biri 3 gündən artıq vaxt vermir. Necə olur ki, bunlar kontur satırlar, onun 3 gündən sonra pulunu verə bilirlər. Amma qəzetlərə çatanda məsələ aylarla yubanır. Nə oldu? Başa düşürüm. Mən deyirəm, bax, qəzetlər satılıb əyəzində. O sizin faizinizi götürmüşsünüz və bizim qalan pullar var. Bir dəqiqə lazım. Mən dedim ki, bizim, yəni, bizim əsas problem yaradan bizim köklərin götürməsidir. Bizim daşınma xərcləri var, burada işləyən deyək ki, fəhlələr var, enerji pulu var, bütün deyək ki, məişət xərcləri var. Başa düşdüm, biz bunları ödəməliyik, hamısını ödəməliyik. Azadlıq gəlir hesabına, azadlıq gəlir satışı hesabına ödəməlisiniz. Sən, siz nədirsiniz? Aydın. Belə keçə azadlıq gəzətini hesablarım. Qəzət Bakı'nın 300-dən çox biz qəzət qəbul edir. Rusya qəzetlərini də götürsün, çıxar. O qəzetlər satılan qəzetlərdir. İki çox satılan qəzetlər var. Mən sənə bilmək istəyirsən, Rus qəzetləri bizim resimlərdə çox satılır. Mənim yoxdur, bu da mənim. Mən işləm qoruyurlar. Mən işləm qoruyurlar ki, pulu gətirib verə bilmək. Mən deyəcək, şirkətin axı müqavilə öhdəliyi var ki, qəzeti satıb, qəzetin bizə çatan hissəni ödəməlidir. O, özünün başqa problemləri yaranır, kimlərləsə, köçləri yığışdırırlar. İnternəti də vermişsiniz ki, görəmli azadlığın son sayıdır nədir? Mən də belə qərar gəlmişdim. Mən də 2013-cü il üçün sizlə müqavilə bağlamayım. Tam sizin borc ödəyəndən sonra sizlə müqavilə bağlayım. Başqa cür heç yox yoxdur. Bu deməli ki, qəzəti satışlar. Deməli, onda belə şirkət qəzəti satışlar. Mən sizə yenə deyirəm, biz bir var deyəm ki, sənin pulu vermirəm, sən mənə götürmək olaraq. Mən sizə yenə deyirəm. Haftada da olmasa, iki həftədən bir mənə telefon zəyin vurur, deyil. Müəyyən hissəsini gəlib nağda aparsınız, müəyyən hissəsini deyək ki, o nəşriyyatın hesabına köçür. Mülkəzim əlim, 30 mindən aşağı düşmür, ey borc. Düşmür 30 mindən aşağı. Düşmür 30 mindən aşağı, sizin borcunuz düşmür aşağı. Məlim, qulaq, neçə əldik? 15 ildir bir yerdə işləyirik. Yoxu bir də qulaqsar. Nə olsun, nə işləyir? Bu problemlər olmayan kimi siz bir də verirdiniz, nəsə pretensiyə edirdiniz. Zəyə deyəcəkdir, hər şey normal olandı, adama deyilir. Olub, bu şey olub. Mən də, siz özünüzdür, qasıda 340 insan çalışır. Bəs bu insanları da mən fikirləşirəm. Bizi də fikirləşirəm. Hamını fikirləşirəm. Yox, mən işçimi fikirləşməliyəm, siz də işinizi fikirləşməliyəm. Mən bütün həm media forumda, həm də keçən əvvəl keçində sizə çatdırdım və bu gün də sizə çatdırdım. Məsələn, keçən əvvəl deyirsən ki, prezident əvvəl, mənim prezident əvvəl heç biz açıq səhərlər cəmiyyətik. Prezident aparatı ilə bizim heç bir əlaqamız yox. Səhərlər sahibi kimdir ki? Bizim səhərlər dövlətdədir. Bəli. Aydıqdır, dövlət təşkilatı. Dövlətə də prezident alır. Yox, elə də deyil. Yəni ki, aksiyona çıxarırsan, onu elə gəlib siz alır. Məhsulu biz istehsal edirik. Məhsulu da. Min cür əzabla, əziyyətlə, çətinliklə, bütün problemləri, bütün çətinlikləri sinə gərərək, çox ağır iş şəraitimizdə, azadlığın iş şəraiti çox ağırdır. Məhsulu istehsal edirik. Veririk sizə satmağa, uzun illər ərzində formalaşmış sistem üzrə hərəkət edirik. Oradan siz də payınızı götürürsünüz.
bizim olan pulun bir hissəsini ödəyirsiniz və deyirsiniz ki, ödəmişik. Bu bizə minnət niyə qoyursunuz? Belə olmaz axı. Biz nəyi tələb edirik? Pulumuzu istəyirik də biz. 13-cü il bildiyiniz kimi bir həftə bayramdır. Və bayramdan sonra qəzetlər ki, yəni təzə nəşrə başlayır. O demək olar ki, yanvar ayı həmişə, yəni bu birinci il deyil. Yanvar ayı həmişə qəzetlərin bəzi vaxtında çıxmır, eləmir. Bizdə yanvar ayı satışmışam. Öl ayı bilirəm. İnşallah təcrübəli adamsın, bilirsiniz. Fevral ayında mən baxaram. Əgər satışımız artıq olacaqsa və yaxud ayrı biz maliyyə imkanımız olacaqsa sizin borcun ödənilməsi artırılacaq.